yuxarıda qəşəng çıx. İradə Allahverdiyeva, Füzuli rayonunun Qarğabazarında anadan olmuşam. Yoldaşım şəhid olub, iki körpəm var. Heç bir şey. Heç nə, heç gəlib baxan da olmadı. Şəxsən sizin kanalda gördüm, mən götürdüm, icra hakimiyyətinə zəng elədim. Dedim, bala, YouTube-da bu cür paylaşım var. Siz bunu görmüşsünüz. Orada mənə operator dedi ki, mən heç bir görməmişəm, heç bir şey görməmişəm. Dedim, yaxşı, bax. Bax, sonra bir də zəng elədim ki, bizim bu işlə əlaqədar nə var? Dedi, o bizlik deyil. Bizlik deyil. Biz dedi, baxmırıq o işə. Sonra qonşular prezident aparatına yazdılar. Oradan gəldi, su idarəsinə göndərilmişdi. İcriya, icra da göndərmişdi su idarəsinə. Su idarəsinə iki dənə kişi gəldi. Gəldi, baxdı. Heç bir tədbir görülmədi. Heç bir şey eləmədilər. Elə baxdı, getdi. Hə, getdi. Bu dedi ki, əgər gəlinməsə, çəkilməsə bir də yazasın. Elə biz bütün günü prezident aparatına ərizə yazaq, harasa gedək elə tələb eləyək ki, işləmirsə əgər də bu... Rayonun su kanalizasiyası. Su kanalizasiyası, icra hakimiyyəti. Binəqədir rayonun icra hakimiyyəti əgər işləmirsə, əgər bu şəraitə heç bir şeydə, heç bir şey eləmir bizə. Mən şəhid ailəsiyəm, 160 manat pensiya alıram. Mən onun 40 manatını verim, suyu çəkdirim. 60 manatını da verirəm, motora su vurduram. 100 metr su ilə bizim aramızda, 100 metr də orayla buranı. Əyək altında, pis gündə zibil pulu gəlir, qapıda döyür, zibil pulu alır. Hanı zibil, qapıdan zibil aparılır. Orada günlərlə qalır, tök, baxmırlar. Könüldən uzaq bir yerdir, mən yollarımız bərbat, pis. Qışda nə edirsiniz? Qışda və əziyyət, zülüm. Uşaq gedir dərsə, palçığa batır. Valla, dev daha da görürsünüz, heç nə yoxdur. Kimsə cibindən pul qoydu, biraz şişə bezat döküb, o da çala çökür, davuca gedibdir. Mən 40 manat verib kanalizasiyamı çəkdirəm, orada həyat qazırmışam. Çətin, şəhid ailəsiyəm, mənim yoldaşım vətən uğrunda canın qoyub. Bax, budur, bax, ailəsi mənim, mən əziyyət çəkirəm. Mənə icra hakimiyyətinə dəfələrlə getmişəm, qəbul olunmamışam, dəfələrlə ərizəm olub mənə baxılmayıb. İndi də tələb eləyirəm, mənim kanalizasiyam yoxdur, suyum yoxdur. Adım Yaqubdur. İbrahimov Yaqub Müseyevoğlu. Köşkünəm. Burada yaşayırım. Laçır. Bura binə qədərəm. Problemimiz kanalizasiyadır, sudur, yoldur. Bizə baxım yoxdur. Gəlirlər, vergini alırlar, aparırlar, heç onda keçimlər çoxdur. Başqa dönür. Zibil pulunu alırlar, keçimlər. Qapı-qapı gəlirlər. Ondan sonra o işığı heç, işığı həm özümüz ödəyirik. Nə, o zibil puludur. Ondan sonra vergi də aparır, çox vaxtı keçimlər. İndi vermirik də. Heç bir pulunu ona vermirik, aparırıq, orada özümüz ödəyirik. Daha ona söz yox. 10 ildir biz çənər çalırıq, bizə baxım yoxdur burada. Baş, nə gələn oldu, nə gedən oldu. Heç gəlib gələn yoxdur, gedən yoxdur. Heç maraqlanan da yoxdur. Başqa. Nə edəcək? Özümüz hamı özümüz çəkmişik şılanışqı, hamı qapıda motor qoyub, motorun zəif gəlir, zəif gəlir. Su bir ildir çox zəif gəlir. Gəldilər, gəlirlər, elə belə baxıb, qayıdıb gedirlər. Nə bilim binərə gəlir, nə hamı da Allah veribdir, yığırlar ciblərinə, nə vecdərinə, nə vecinə. Təhsil Binəqədi aparırıq. Dəbələf mənim neçə kilometrdir, Binəqədi aparılır. Xırdalan aparılır, ondan sonra deyə belə də Qubatlı məktəb var, oraya aparan var. Yox, piyada aparırlar, da yenə yaxındır. Yağışda, qiyamatda aparılır. Olur. Çətin olur, əlbəttə ki çətin, çox çətin. 180 manat. Dəyim, neyim məcbur? Güclə dolanır. Bir növ ödəyirik, da bir növ. Bir növ ödəyirik. Yox, oğlumdur, işi olanda o işləyir, olmayanda da işlə. Günəmiz işləyir, məsələn. Siz məncə ikinci dəfə günün bu günə bizim yollaşlardan, aqsaqqallarda bir neçə nəfər çağırmışdılar Binəqədi rayon icra hakimiyyətinə. Orada vəddə verilmişdir hamısı. O yazıq aqsaqqallar bu tinə çıxıb, gözləri bu yolda onlar gözləməkdən hələ də gözləyirlər. Gəlmədilər. Hələ orasını qeyd edelim ki, bundan sonra biz prezident aparatına da vermişik. 30 nəfərin iştirakı ilə ərizə verilib. Onda da gəliblər, kanalizasiyada layihə smeta tutmaq üçün göstəriş verilib harasa. Ay bugün, bugün, sabah bugün, yenə də heç bir xəbər yoxdur. Mən deyim də qardaş, bizim bu deyə baxın, mağazinin arxasında da şambol quyudur, bizimki kanalizasiya yoxdur. O da olub, hər gün bu yola çıxır, cəmaatı iyim, qoxun, almasın deyə. Mən hər ay 2 dəfə 40 manat, 40 manat verərək, 80 manat təhsil onun çəkdirməsinə pul verirəm.
öz üstümdə deyirəm mən bunu. Bu əlbəttə ki, çətindir. Bir işıq xətti məsələni deyirik, bizə su ilə təmin olmuşuq. Ancaq su ilə belə təmin olur. Onun xətti keçməlidir buradan, biz ana xəttdən götürüb evə özümüz çəkməliyik. Görün, nə qədər metr, kilometrlə kabel çəkilmiş yoxdur, o aşağı ora. Oradan da bir kollektor qoyublar. Kollektora da heç biz çatmır, hamısı balaca kollektordur. Sonra da bir motor ora qoymuşuq, əlavə bir motor da bura, iki motor. Bunun işlənən o xərci, bunun işlənən cərəyanını hesablayanda gör. Suyun litri bizə neçə yavaş gəlir? 30-40. Cərəyan enerji nə qədər işləyir? Belə çətinliklə. Motorsuz çıxmır. Bəzi hallarda bu xəttə təzyiq yuxarı olanda çıxırdı. Sonradan bu keçən bizə kollektora verdikləri sudan yuxarıda harasa başqa zonaya veriblər, ayırıblar. İndi ona görə təzyiq çox aşağıda çıxmır. Yox, bu qışdan bəri oldu. Qışdan bəri.